Xankəndidə erməni separatçıların keçirdiyi aksiya çərçivəsində Xocalıdakı Rus məramlı kontingentinin müvəqqəti qərargahına yürüş etməsinin ardınca yayılan görüntü sosial şəbəkələrin Azərbaycan segmentində qəzəblə qarşılanıb. Muğan TV xəbər verir ki, separatçılardan biri Azərbaycan və azərbaycanlıları təhqir edir. Rusiya zühməramlısı isə özünü ərazinin sahibi kimi aparır və Azərbaycan torpağında yerləşdiyinin fərqinə varmır. Separatçı Qarabağda ermənilərin hər birinin evində avtomat olduğunu, onların Azərbaycan ordusuna qarşı döyüşə biləcəklərini, azyaşlı övladının əlinə belə silah verə biləcəyini qeyd edir. Güya, onlar ona görə döyüşmürlər ki, Rus zühməramlıların öz vəzifələrini yerinə yetirməsini gözləyirlər. İkinci Qarabağ müharibəsində Ermənistan ordusu ilə birgə Qarabağdakı separatçıların da cəmi 44 gün ərzində tamamilə darmadağın olunduğunu xatırladan sosial şəbəkə istifadəçiləri isə separatçıların bu iddiasını gülüncə adlandırıblar. Eyni zamanda Qarabağın ermənilər yaşayan hissəsində hər evdə avtomat silahlar olması faktının etirafına diqqət çəkən istifadəçilər elə bu faktın antiterror əməliyyatına əsas verdiyini bildirirlər.